Seyretme istesen ana vatanı. Dolan Qarabağda, gez Qarabağda. Əzizlər hər oba, hər mahal səni. Baxdıqcan doymayır göz Qarabağda. Uca zirvələrdə qar görəcəksən. Güllü bağçalarda bar görəcəksən. Hər güldən bu yerdə var görəcəksən. Möcüzə açılır yaz Qarabağda. Bərdə hər kəs üçün səcdəgah olub. Ağdam, Ağcəbədin qibləgah olub. Laçın, Laçın Kəlbəcərdə bir qonaq olub. Görərsən mehriban üz Qarabağda. Füzuli, Qubatlı igid ellərim. Zəngilan, Cəbrayıl dillər əzbərim. Dağlardan süzülən ana tərtərim. Artırar ömrünü yüz Qarabağda. Şuşanın tarixi bilinmir hələ. Xari bülbülləri naz edir gülə. Xan əmi şikəstə oxuyub elə. Nəğmiyə qoşulub söz Qarabağda. Qəlbi çox genişdir bizim ellərin. Anam Azərbaycan dillər əzbərim. Dostun baloğlanın, dostun baloğlanın sinə dəftərin, köşür kitabına yaz Qarabağda.